Ermənistanda Paşinyan hakimiyyətinə qarşı aksiyalarda 300-ə yaxın nümayişçi həbs olunub. Eyni zamanda aksiya iştirakçıları İrəvanda bir sıra küçələri, həmçinin regionlar arası magistralları da bağlayıblar. Ermənistan parlamentinin Hayastan fraksiyasının deputatı Aşot Simonyanın isə aksiyalar zamanı döyüldüyü deyilir. Həmçinin KTMT-nin keçmiş baş katibi Yuri Xaçaturovun oğlu İqor Xaçaturov da saxlanılıb. Nümayişçilərin əsas istəyi isə təbii olaraq Paşinyanın istefasıdır. Bu, həmçinin Qazağın 4 kəndinin qaytarılması ilə başlayan etirazların artıq tamamilə fərqli müstəviyə keçməsindən də xəbər verir. Söhbət vətən naminə Tavuş adlanan hərəkatın rəhbəri Keşiş Baqratın fəaliyyətindən gedir. O, ermənilərin katolikosu 2. Qaraginlə müzakirə apararaq Ermənistanın baş naziri postuna namizəd olmağa qərar verib. Bu, əslində delimitasiyaya qarşı başlayan nümayişlərin arxasında dayanan şəxslərin əsl məqsədini göstərir. Belə ki, bugünədək Ermənistanın kəndləri itirməsindən narahat olduğunu dilə gətirən keşiş indiki halda daha da fərqli iddialara qapılıb, yəni ölkəyə rəhbərlik etmək kimi. Analitiklərin fikrincə, Qalstanyanın təşkil etdiyi Müqəddəs Mübarizə adlı vətəndaş itaətsizliyi də məhz onun siyasi ambisiyaları üçündür. Bugünkü günə Ermənistan ABŞ-la Rusiyanın, yəni Qərb-la ABŞ-la Rusiyanın bu qarşıdurmalı poligonuna çevrilibdir. Və bildiyiniz kimi yaxın günlərdə Rusiyanın paytaxtı Moskva şəhərində erməni diasporasından belə bir tədbiri keçirilmişdi. Həmin tədbirdə Rusiyanın erməni diasporasının rəhbərlərindən biri olan Taşı firmasının rəhbəri Sambel Karapetyana belə bir bəyanat olmuş ki, biz birinci günə Ermənistanı yəni heç bir qüvvənin təsir altına keçməsinə icazə verməyəcəyik. Baqrat Qalstyan Ermənistanın baş naziri üçün ciddi təhlükə kimi görünməsə belə aksiyalarda ona dəstək olanların sayı artır. Bu məqamda Nikol Paşinyan üçün əsas təhlükə amili Baqratın din xadimi olmasıdır. Ermənistan müxalifəti hesab edir ki, revanşist, həmçinin mühafizəkar olan ermənilər Baqratın ətrafında birləşə bilərlər. Çünki vaxtı ilə Ermənistana rəhbərlik edən Robert Köçəryan və Serj Sarkisyan kimi şəxslər revanşist qüvvələr arasında əvvəlki reputasiyaya sahib ola bilməyəcəklər. Bu baxımından müxalifətin keşişi irəli sürməsi təsadüfü deyil. Lakin ekspertlər hesab edirlər ki, Qalstanyan hər nə qədər yeni sima kimi meydanlara çıxsa da, keçmiş rəhbərlərlə yaxın münasibətləri onu Paşinyanla siyasi rəqabətdə geriyə atacaq. Həmçinin keşişin Paşinyandan fərqli olaraq hər hansı idarəçilik təcrübəsinə sahib olmaması da onun qarşısında əngəl rolunu oynayır. Lakin həm də Qalstanyan amili Ermənistanın qərbə inteqrasiya planlarının da üzərindən xətt çəkə bilər. Çünki Baqrat Ermənistan üzərində qərb maraqlarının təminatçısı kimi görünmür. Yenə də kütləvi şəkildə insan axını təşkil edə bilmədilər. Təxminən 20 min civarında, 18-20 min civarında insanın toplaşdığı bildirilir onların təşkil etdiyi aksiyaya və bu hökuməti devirmək üçün yetərli deyil. Bununla nəinki hökuməti, heç İrəvanın merini də istifaya göndərə bilməzlər. Yəni buna görə də bu artıq görünür ki, erməni xalqı üsyankar keşişə dəstək verməyəcək. Bunun da əsas səbəbi odur ki, bu insanlar müharibə ritorikasından çıxış edirlər. Azərbaycana qarşı yenidən hansısa bir təxribat çağırışları edirlər. Qalstanyanın vasitəsilə başladılan anti-Paşinyan kampaniyası keşişin hakimiyyətə gəlməsini təmin etməsə də, Ermənistanda dərin qütbləşmə formalaşdıra bilər. Buna səbəb sadəcə olaraq ərazi məsələsi də deyil. Eyni zamanda müəyyən kütlələr Kremlə münasibətləri pisləşdirdiyi üçün də Paşinyanın əleyhinədilər. Deməli, gərginləşən əlaqələrə baxmayaraq, Rusiya amili hələ də Ermənistanda böyük rol oynaya bilər.